Herkese salam, kanalıma hamınız xoş gəldiniz. Mesaj gəldi ki, karqom gəlib, hansı ki Instagramda sizinlə paylaşmışdım. Mənim çantalarım balacadır, həm də bu videoda sizə çantalarımı göstərəcəm. Keçən videoda göstərə bilmədim. Adel deyəndə çox uzun və sıxıcı olmasın deyə bu videoda göstərərəm. Və bir yerə gedəndə çantalarım o qədər balacaydı ki, onu yanımda Adelin əşyalarını götürəmirdim. Adelin əşyalarını fərqli bir krokda götürürdüm. Düşündüm ki, özümə böyük bir çanta alıb. Bunu Instagramda paylaşmışdım. Instagram adımı buraya yerləşdirəcəm. Mütləq məni takip etməyi unutmayın. Eyni şəkildə də YouTube'da da məni takip edin, abunə olun. Və çantam artıq gəlib, gedə birlikdə götürək və qutu açılma eləyərik, görək necə bir çantadır. Məncə çox qəşəngdir. Hava bugün çox tutqundur və qaranlıqdır. Deməli, üzümə tanan istifadə eləməyəcəm, çünki yaxınlıqdadır kargo yeri, gedib oradan götürüb gələcəyik. Sinozun sizə Instagramda da göstərmişəm, burada da göstərmişəm, shortslarda. Sinozun bu yaşıl kremini istifadə edəcəm, rəng tonunu bərabərləşdirir. Bu arada bilməyənlər üçün bir daha deyim. Sinozun kremi tanani deyil, nəmləndiricidir. Yəni, əgər üzünüzə tanani istifadə etmirsinizsə, nəmləndirici əvəzi də bunu istifadə eləyə bilərsiniz. Əminəm ki, çox bəyənəcəksiniz. Yaşıl rəngdə olduğuna baxmayın. Dəriniz nə rəngdirsə o rəngi alır və rənginizi bərabərləşdirir, dəri tonunuzu. Gərək bir tərəfə istifadə edərdim, görərdiniz. Amma baxın, görürsünüz. Yaşıl döndü, biraz BB krem kimi görünür. Məncə çox gözəldir. Makyaj edərək isə bir tərəfdən bir şey qoşuram, izləyirəm. İndi isə qaşlarımı sabitləyəcəm. Trendyolda bir dənə qaş sabitləyici görmüşəm, Sil markasının, yəqin ki onu alacağım bir fərqlilik olsun deyə. Amma indi NYX-dən də məmnunam. Gəlirəm bu bronzera, yəqin ki xatırlayırsınız, Temudan almışdım. Çox qəşəng pigmentasiyası var. Ümumiyyətlə uyğun qiymətli, çox gözəl Temuda satılan markalardan biridir. Mislin markası. Məndə bir paleti, bir də bu var və çox məmnunam. Onsa indi məsələn üzümə tətbiq edirəm. Görürsünüz necə rahat dağılır. Bu isə Physical Formulanın ən iyiydi. Hətta burada bronzer və highlighter da vardı. Üçlü palet halındaydı. Mən bronzerunu və ən highlighterını bitirmişəm. İndi isə ənliyini istifadə edirəm. Ənliyinin içində isə xırda zərlər var. Bu isə günəşdə çox qəşəng parlayır. Ümumiyyətlə buğday rəng tonundasınızsa üzünüzə çox yaraşacaq. Və gündəlik istifadə edirəm L'Oreal'ın konsilerinin. Məndəki nömrəsi 326-dır. Dəfələrcə videolarımda görmüsünüz. Və mən adətən məhsullarım bitənə qədər eyni məhsulu istifadə edirəm. Ümid edirəm ki, sıxılmırsınız. Və bu bronzer və ənliyi sifətimdə istifadə etdikdən sonra mən konsiler istifadə edirəm. Bəzi insanlar konsiler istifadə edir, ondan sonra bronzer və ənlik vurur. Amma mən bu formada istifadə edirəm. Sonra keçirəm qaşlarımı doldurmağa. Mənim qaşlarım əslində heç bəyənmirəm. Bəlkə laminasiyaya getdim. Çünki baxın, bu hissələrdə boşluq var və onu karandaşla doldururam. Amma yaxşıca laminasiya olunsa elə bilirəm ki, tüklər o boşluğu örtəcək. Keçirəm, göz altlarımı mütləq sabitləyirəm. Yoxsa həm yağlı dərim var, çox tez parlayır, yağlanır. Həm də ki, göz altlarımda qırışlara dolur. Ona görə də mütləq transparent pudra istifadə eləyirəm. Sonra isə fırça ilə onu dağıdıram ki, ağ bir görüntü qalmasın. Sonra keçən dəfə sizə göstərmişdim ki, Bahar Store'dan aldığım Eveline markasının bu tujunu istifadə edirəm. Mən çox bəyəndim. Hətta getdim Eveline'ın qəhvəyi tujunu da aldım. Onu da çox bəyəndim. 8 manata ala biləcəyiniz yaxşı bir markada uyğun qiymətli və yaxud da uyğun qiymətli tuj axtarırsınızsa, Lux Visage markasının da tujlarına baxa bilərsiniz. Bu isə yeyib bitirdiyim Miss Teal'sin 764 nömrəli dodaq karandaşıdır. Və MAC-in. Bunu da bitirmişəm, artıq buraxa bilmirəm. Baxın, dibini görürəm artıq, amma yenə də fırça ilə götürürəm içinə və fırça ilə dodağıma dağıdıram. Çox qəşəng rəngi var. Gül qurusu rəngi və amma içində qəhvəyilik də var. Ona görə də mənim üzümə elə bilirəm ki, çox yaraşır. Bu rəngi axtarıram. Mütləq yenə Salt Remove rəngi olmalıdır rəngin adı. Mütləq tapsam yenə də alacağam. İndi isə keçirəm, gözlərim elə bilirəm ki, az parıldı. Gəlin onu da biraz parılda da. Ikonik markasının belə bir zərdini götürürəm. Siz hər hansı bir parlaq zərdə götürə bilərsiniz. Pınarlarına doğru vururam. Və makyajım bu qədər. Ümid edirəm ki, bəyəndiniz. Məncə qəşəng bir makyaj alın. Demək, görüntüsü pomidor yumurtaya oxşasa da, pomidor yumurta da niyə videoda belə düşür bilmirəm. Deməli, içində var kök, yumurta və qatıq. Haydi işcik. Hava da bilinmir ki, necədir. Baxın, görün, bura o qədər bəyənirəm ki, məscidin həyəti. Həm belə yaşıllığı var. Və mən postum orada da, aşağıda. Ora gedirik indi.
Baxın görə nə qəşəngdir. Bundan əvvəlki videoda Atatürk Parkına getmişdik. Orada belə ağaclı idi. Və mən çox sevirəm park belə ağacı görmək. O bina da çox qəşəngdir. Çox bəyənirəm o binanı. Burada da təzə bina tikilir. Elə. O Pramoy məscidə baxır. Məscid də axşam işıqlandırılır. Çox qəşəng görünür. Həm də buranı ona görə xoşuma gəlir ki, burada sırf kareskalar üçün və yaxud da əngəllər üçün belə yol qoyublar. Pilləkən. Məsələn, görürsünüz, bura sırf pilləkənsiz yoldur. Bu hissədən isə yolun qutaracağından pilləkənlər düşür. Çox qəşəng düşünüblər. Belə. Bəli. Gəldim, evdəyəm, kargomu götürdüm. İstəyirəm bərabər ataq. O qədər gözəldir ki, yəni tam mənası ilə belə bir çanta axtarırdım. Baxın, görünüşü, bu kəmərinin detayı. Belə. Belə içində kəməri var. Böyükdür, genişdir. Mən də belə bir şey axtarırdım. Baxın, içi bu formada. Çox gözəldir. Siz necə bəyəndiniz? Həm də mən biraz bundan böyük görsəydim, mənim boyuma görə çox böyük olacaqdı. Amma bu yerindədir. Belə də yanında kəməri var. Belə istəsəz, yəni uzada da bilərsiniz. Çox gözəldir məncə. Rəngini də özüm belə tün seçsim. Haycan. İlk dənəmə Adeldən gəlir təbii ki də. Ücre qoluna da keçirib. Gedirsən qızım? Götürüb gedirsən? Bəyəndin? Bax. Bax. Deməli qızlar, bu artıq mənim kanalımda ikinci dəfədir ki, dırnaqla bağlı bir mövzuda video çəkirəm. Həm də gördüm ki, yorumlarda bunu istəyirsiniz, dırnağımı düzəltdiyim prosesi paylaşmağımı. Mən də hazır dırnaqlarımı korreksiya edəcəkdim. Bilirsiniz ki, bu hal-hazırda olan dırnaqlarımı usta eləmişdi. Çox bəyəndim, çox qəşəngdir. Amma korreksiyasını özüm evdə edəcəm. Adətən belə edirəm. Çünki özüm dırnaq eləməyə Adellə uşaqlı analar mənə başa düşəcək ki, biraz çətin olur. Sıfırdan hər şeyi özün eləyəsən. Tipsi qoyasan, gel falan. Bunlar çox vaxt gedir və mən Adeldən bunu eləyə bilmirəm. Amma korreksiyada yon top üstünə rəng qoymaq mənə daha rahat gəlir. Ona görə də 2 ayda bir usta yanına gedirəm. Amma korreksiyaları isə evdə özüm edirəm. İndi isə stolumu hazırlayıram. Mənə lazım olan bütün ləvazimatları qabağıma qoyuram ki, mənə belə rahat olur. Daha səliqəli işləməyi sevirəm. Və bu məhsulların hamısını mən haqqında danışmışam. Bundan əvvəlki dırnaq videomda keçid edib ona baxa bilərsiniz. Əminəm ki, orada da faydalı bir çox məlumat vermişəm sizə. Yəni burada işlətdiyim bütün məhsullar orada var. Kofemi də aldım. Gəldim, oturub indi başlayacağam. Bu arada saat 10-dur. Adeli yatızdırmışam. Yoldaşım saat 12-də işdən çıxır. Ona görə də mənim 2 saat vaxtım var dırnağımı düzəltmək üçün. Elə dedim ki, oturub dırnağımı düzəldim və bunu da sizə video çəkim. Həm də bu dəfə fərqli eləyəcəm. Dırnağımı düzəldərək istəyirəm ki, sizin mənə verdiyiniz sualları cavablayım. Baxın, dırnaqlarımı frençələmişdim. Belə göstərim. İndi isə bilməm nə edəcəm. Gəlin yontaq, ona qərar verərək rənglərə baxın. YouTube-da onsuz da videoların altında siz mənə suallar yazmışdınız. Həm istəyirəm o sualları cavablayım. Bir anket qoymuşdum. Hansı ki, orada dedim ki, siz sual verin, mən hamısını cavablayacağam. Siz də çox sağ olun ki, orada mənə suallarınızı verdiniz. Mən də hamısını bir-bir yazdım. İndi dırnağımı düzəldərək, korreksiya edərək, istəyirəm sizə sıxıcı olmasın. Bir tərəfdən də söhbət edək istəyirəm. Ona görə də gəlin başlayaq. Birinci sual belə gəlmişdi ki, neçə yaşım var? Deməli, başdan başlayaq. Çünki məni tanımayanlar var aranızda. Hər videomu izləməyib. Məsələn, indi belə kanalıma daxil olub bu video ilə başlayanlar var. Ona görə gəlin başdan başlayaq. Mənim adım Sənubərdir. 24 yaşım var. Evliyəm. Bir dənə qızım var. 9 aylıqdır. Adı Adeldir. Az-az və arada kanalımda və yaxud da Instagram səhifəsində göstərirəm. Yəqin ki, artıq bir neçə dəfə görmüsünüz.
Mən evin tək uşağı olmuşam, bacım, qardaşım yoxdur. Hətta belə bir sual gəlmişdi ki, bacınızın YouTube kanalı varmı? Bilmirəm bu fikrə necə gəldiniz, amma mənim bacım yoxdur, heç qardaşım da yoxdur. Və dırnağımın hamısının üstünü yontdum. İndi isə üstlərini pirkalayacağam. Mən tək uşağam. Anamla atam mən balaca olanda boşanıblar. Anamla yaşayırdım. 2 ildir artıq evliyəm. Keçək o birisi suala. Toy videosu. Təəssüf ki, mən evlənərkən Instagram səhifəmi dondurmuşdum. YouTube kanalı istifadə eləmirdim. Buna görə də belə bir kontent çəkməmişəm. Mənim əlimdə standart Azərbaycan gəlini olaraq sadəcə toy kasetim var. Toy kasetimdə də qohum əqrabalar düşüb deyə, yəni gəlinlə bəy oynayanda həmişə onun ətrafında insanlar olub və onların icazəsi olmadan onların üzünü paylaşmaq istəmərəm. Yəqin ki, mənə başa düşəcəksiniz. Buna görə də paylaşa bilmirəm. Nə işləyirsən? Mən bir çox işdə işləmişəm. Bilməm əvvəlki həyatımda deyirsiniz, yoxsa indi hal-hazırda deyirsiniz. İndi hal-hazırda deyirsinizsə, ya məni izləmirsiniz və yaxud da təzə izləməyə başlamısınız. Əvvəlki həyatımda mən usta köməkçisi, saç makyaj olaraq, gəlin saç makyaj olaraq usta köməkçisi işləmişəm, operator işləmişəm, qeydiyyatçı işləmişəm. Bir çox sahələrdə müəllim olaraq işləmişəm. Yəni evdə uşaq hazırlaşdırmaq nəzərdə tuturam. Hansısa bir sektorda işləməmişəm. Ən son işim SMM-lik olub, sosial media menecerliyi və Nuş Kulinariyada 9 ay boyunca hamilə müddətimdə və nişanlıq və evlilik müddətimdə də, yəni 2 ilə yaxın mən Nuşda işləmişəm. Hamiləliyimin artıq 9-cu ayında işdən çıxdım. Çünki mən evdə oturmağı sevmirəm, bir şeylər ürətməyi sevirəm. Qızım oldu və mən evdəyəm. Deməli qızlar, dırnaqlarımı pirkaladım, yaxşıca sildim. İndi isə primer vuracağam. Əlimdə hal-hazırda bu marka var. Bunu buradan almışdım, amma Temudan da bir çox markanı almışam. Onları da bunlar bitdikdən sonra açıb sizə göstərəcəm. Gəlin birinci primeri istifadə eləyəcəm bütün dırnaqlarıma. Kanal açmayım deyə çox getdim, gəldim və axırda bu kanalı açdım. Ümid edirəm ki, kanalımı bəyənirsiniz və mən uğurluyam. İndi isə hal-hazırda YouTube kanalım var, Instagramım var, işbirliklərim olur. YouTubedan pul qazanıram və demək olar ki, mən influencerlıq, blogerlik, youtuberlıq edirəm. Ümid edirəm ki, sizin üçün açıqlayıcı bir cavab oldu. Blogerliyə necə başladım? Elə yaxşı oldu ki, bu sualdan sonra bu gəldi. Çünki blogerliyə mən özümü bildim biləli. Yəni əlimə telefon veriləndən bəri, hardasa 15-16 yaşımdan mən artıq YouTube'da videolar izləyirdim. Bu Türklərin daha çox blogerlərini, Türklərin youtuberlarını izləyirdim. Çünki Azərbaycanda hələ təzə-təzə inkişaf edir bu. Amma mən 2015-2016-cı ildən bəri youtuberları tanıyırdım və məktəb vaxtında, universitet vaxtında da hətta birilərinə youtuber deyəndə onlar məni başa düşmürdü, hətta lağ eləyirdilər. Və yaxud da mənim izlədiyim insanları demək olar ki, Azərbaycanda %90% heç kimi izləmirdi. Yəni mənim ətrafımda youtuberları izləyən və belə bir işin, sektorun olduğunu bilən yox idi. Ona görə də mən dost tapmaqda da biraz çətinlik çəkirdim. Çünki bizim ortaq danışacaq heç bir şeyimiz olmurdu insanlarla. Yəni blogerliyi mən uşaqlıqdan istəyirdim, görürdüm, həvəsi idim və bunu çəkməyə, baxımlara, makyaj eləməyə həmişə çox həvəsim olub. Sonra bayaq dediyim kimi 5 il bir müddət mən bunu düşündüm. Açım, açmayım, edə biləcəmmi, başara biləcəmmi? Və açmadım. Belə bir vaxt keçdi. 5 il sonra isə mən qərar verdim ki, evləndim, yoldaşımla məsləhətləşdim və mən YouTube'a açdım. Kanalı işlətməyə başladım. Çox qəşəng geri dönüşlər alıram. İnsanlar tərəfindən sevilirəm, bəyənilirəm. Bəlkə də 5 il düşünəcəyimə mən əvvəldən bu kanalı açsaydım, indi daha da irəliyə gedərdim. İndi fərqli yerlərdə də ola bilərdim. Amma demək ki, hər şeydə bir xeyir var. İndi açmağı məsləhət imiş ki, indi açdım. Keçirik bir digər maraqlı bir suala. Neçə yaşda başlamaq yaxşıdır bu işə, blogerliyə və yaxud da youtuberlığa? Əslində bunun bir yaşı yoxdur. Sadəcə siz məncə uşaqlıqdan yox, hansısa bir öncəliyiniz olmalıdır. Məsələn, siz universiteti bitirin, bir təhsiliniz olsun və bunu hobi kimi eləyin. Sonra isə görəcəksiniz ki, bu hobidən siz pul qazanırsınız. Yəni, siz düşünün ki, birdən interneti yığışdırsalar, online hər şey yığışdırılsa, sizin əlinizdə nə qalacaq? Siz hansı işə sahibsiniz, nə oxumusunuz?
Məsələn, mən özüm riyaziyyat ixtisasını bitirmişəm. Əvvəl anamı çox qınayırdım ki, məni bu ixtisasda oxutdurdu. Çünki mən heç istəmirdim, dizayn eləyi istəyirdim. Amma o riyaziyyat müəllimi oxutdurdu. Düzdür, mən riyaziyyat müəllimliyini oxuyub, hətta uşaq da hazırlaşdırdım, bundan pul da qazandım və indi düşünürəm ki, hal-hazırda blogerlik sənətini yığışdırsalar, ümumiyyətlə işıqlar getsə, internet getsə, mənim hansısa bir bacarığım var. Mən hardasa işləyə bilərəm, yaxud da make-up artisti olaraq da işləyə bilərəm, müəllimlik eləyə bilərəm. Yəni mənim blogerlik və youtuberlıqdan başqa da sənədlərim var. Ona görə də yaxşı olar ki, əsas da cavanlar, bu işə başlamaq istəyənlər əvvəlcə özünüzü və gəlişdirin, oxuyun. Mütləq oxumaq məncə vacibdir, hələ ki indiki dövrdə vəbşi. Çünki hansı işə getsəniz sizdən CV istəyəcəklər və CV-nizi doldurmaq üçün ən əsas başlıca məqsəd siz ora bir universitet qeyd eləməlisiniz. Yəni bu işdə pul var, mən ona demirəm, amma sizin düşündüyünüz qədər çox deyil. Çünki Azərbaycanda hələ o qədər yayılmayıb bu iş. Bəlkə də gələcəkdə daha çox pul olar, amma siz yenə deyirəm, düşünün ki, sizin əlinizdə bir sənət olsun, bunu isə ikinci bir iş olaraq da işləyə bilərsiniz. Qaynana ilə yaşamağa necə baxırsan Sənubər? Deməli, əslində düzdür. Gənc ailələr tək qalmağı, daha sərbəst olmağı falan bunlar okeydir. Amma bir yerdən sonra əsas sizin uşağınız olandan fərqinə varacaqsınız ki, nənə və babanın yeri o qədər ayrıdır ki və sizə o qədər kömək olur ki, yəni sizin bir uşağınız olanda, əgər evdə qaynananız, ananız varsa, onlar sizin əlinizdən tutacaq, sizə kömək eləyəcək. Təəssüf ki, mənim belə bir şansım yoxdur. Mənim qaynanam və qaynatam rəhmətə gedib. Biri koronadan, biri isə ürək tutmasından. Yəni ikisi də əlimizdə olmayan səbəblərdən çox tez yanımızdan ayrıldılar və mən uşağıma tək baxıram və bunun çətinliyini başqa dostlarım da qaynanası ilə vaxt keçirirlər, evdə tək olmur, qaynanası ilə birlikdə uşağa baxırlar. İnanın, Adel xəstələnəndə mən nə hallara düşürəm, necə oluram, tək qalmaq ümumiyyətlə çox çətindir. Ona görə də nə qədər düşünsəniz də ki, qaynana ilə yaşamaq, qaynanası yaşamaq falan filan, amma onların da öz yeri var və bu həyatda heç kim qalıcı deyil. Ona görə də məncə ayrı yaşanırsanız belə siz onlara düşmən olmamalısınız. Çox qəşəng, yəni keçinib gedə bilərsiniz. Sırf qaynana ləqəbi edib özünüzdən insanları uzaqlaşdırmayın. Qaynana ilə yaşamağa və yaxud da qaynana ilə yaşamamağa da pis baxmıram. Hər kəsin öz seçimidir. Sadəcə onların da öz yeri var. Sosial şəbəkələrdə aktiv olmaq sizin həyatınıza nə cür təsirləri olur? Məsələn, oturub bir film izləmək istəyirəm, amma ağlıma gəlir ki, sabah YouTube kanalından video paylaşmalıyam. Film izləmək yerinə videomu editləyirəm. Uşaqla olanda vəbşi çətin olur. Dincəlmək əvəzinə bunu eləyirəm. Yəni təsirləri bunlardır. Yəni həyatımın bəzi yerlərində sırf kanalım üçün, işim üçün özümdən ödün verirəm türklər demişkən. Başqa necə təsirləri olur? Pul təsiri olur. Pul qazanıram. Bu da yaxşı bir şeydir. Mən qızlar geri qoydum. Belə alatala görünür, amma üstünə rəng edəcəm. Bilinməyəcək. Ona görə də gel olmayan boşluqları doldurdum. Sonra, oğlunuz olsa adını nə qoyardın? Oğlum olsa, heç düşünməmişəm, amma oğlan övladı həmişə istəmişəm. Hətta 2 uşaq istəmişəm. Həmişə xəyalımda olub ki, bir qızım, bir oğlum olsun. Amma indi 2-ci uşağa hələ gedib düşünmürəm və ona görə də heç ad fikirləşməmişəm. Temodan 1 manat 70 qəpiyə belə bir gel almışdım. Bilmirəm, bu rəngi qoyum, yoxsa bir mavi rəngim var, onu mu qoyum? Hansı ixtisası bitirmisiniz? Mən Bakı Dövlət Universitetinin Mexmat fakültəsinin riyaziyyat ixtisasını bitirmişəm. Mexanika riyaziyyatı bitirmişəm. Mavini də bu rəngi də çəkdim, amma bunu daha çox bəyəndiyim üçün bu rəngi bütün dırnaqlarımı istifadə elədim. Amma mənim gözümə çox sadə gəlir. Gəlin kəpənək yapışdıraq. Belə bir kəpənək yapışdırdım. Məncə qəşəng oldu. Tanışma hekayəniz. Bizim Səbu ilə tanışma hekayəmiz biraz qarışıqdır. Çünki biz bir-birimizi ortaq dost çevrəsində də görürdük. Ondan sonra danışmaya başladıq. Belə-belə, yəni tanış olduq. Bunu ayrıca bir video çəkmək lazımdır. Bəlkə Səbu ilə birlikdə çəkərik. Ən böyük arzunuz nədir? Bu son sualdır. Gəlin buna cavablayaq və dırnağım da artıq yekunlaşır. Ən böyük arzum indiki hal-hazırda maşın almaq və kosmetik markalarla işbirliyi etmək, mənə ürünlər göndərmələri və mən də sizin üçün markalardan gələnlər adlı video çəkmək. Yəni bu ikisini həddindən artıq indi çox istəyirəm. Əziyyət çəkib yazıb bunları maraqlandığınız üçün hər birinizə çox təşəkkür edirəm və bu qədər. Ümid edirəm ki, hər birinizin sualını cavablandıra bildim.
Kəpənək dizaynını da yapışdırdıqdan sonra üzərindən top kat keçirəm. Bu arada qızlar, dırnağımı düzəldərkən böyük aparatım xarab oldu, qurutmamağa başladı. Yaxşı ki Temudan bu LED UV işıqlı LED dırnaq qurutusunu almışam. Çünki tək-tək bu formada qurutdum. Əslində çox çətindir tək-tək belə qurutmaq. Əgər üst forma edəcəksinizsə əladır. Amma mənim kimi korreksiya edirsinizsə bunda yox, digər aparatla qurutmaq daha tez olur. Amma yaxşı ki almışam, çünki yarıda qalacaqdı işim. Və bu formada da dırnağım da yekunlaşdı, top qatını da çəkdim. Qıraqlarına baxmayın, bəzi yerlər tərəsdiyim üçün sərgəs oldu, amma onlar da qopub töküləcəklər. Və budur, mən çox bəyəndim, məncə çox şirin oldu, amma mən belə dırnaqlardan, naklenkalı dırnaqlardan çox tez gözüm yorulur və sıxılıram. Yəqin ki 1-2 gün istifadə etdikdən sonra dəyişəcəm. Dəyişdiyim dırnaqları da Instagramda paylaşaram. Yəni 3-4 gün mən beləyəm, bütün gün dırnaqlarıma baxacam. Baxdığım üçün də gözüm yorulur, amma çox şirin oldu. Necə də yorumlarda yazarsınız, mənə də bəyəndinizmi? 2 gün sonra artıq sizə çantalarımı göstərə bilərəm. Hətta artıq sıxılıb dırnaqlarımı belə dəyişmişəm. Videoda artıq görə bilərsiniz ki, dırnaqlarım fərqli rəngdədir. Şkafın gözəlliyindən də sizə bəhs edəcəm. Çünki çox geniş bir şkaf seçmişdim. Ona görə də çox bəyənirəm. Deməli, çantalarımı bura yığıram. Əksində bura Temudan organizer almaq istəyirəm. Belə hamısını daha sərgəli qoymaq üçün. Amma belə mesaj gəlmişdi ki, çantalarını göstər. Maraqlıdırsa, buyurun izləyin, göstərim sizə. İlk başlayım bu çantayla. Bu çanta mənim 1 ildə artıq məndə var və Trendyoldan almışdım. Qiyməti hardasa 10 manata yaxın olar deyək. Ümumiyyətlə Trendyolda uyğun qiymətə çox qəşəng çantalar var. Məsələn, yenə qabağımıza çıxacaq. Bu birinci çantamız idi bu formada. Məsələn, bu çanta hal-hazırda doluda. Ən son bu çantanı götürmüşdüm. Görürsünüz, üstündə də çox xırda zərləri var, parıldayır. Mən bunu Minisodan almışdım. Çox şirindir. Hər rəngi də var idi. Sadəcə mən də adətən qara çanta taxmağı sevirəm. Ona görə də belə bir çanta götürmüşdüm. Ən son dediyim kimi çəkilişə gedəndə də bunu taxmışam. Ona görə içi hal-hazırda doludur. Sonra yenə bu yumuşam, biraz da əzilib, amma çox qəşəng çantadır. Şəklini tapsam sizin üçün qoyaram. İçində kəməri də var, yəni uzatmaq üçün bura taxa bilərsiniz. Uyğun qiymətə idi. Hardasa 8 manat falan almışdım. Sadəcə ütüləmək lazımdır. Ona görə çox qəribə görünür, amma sport dərslərindən çox qəşəng kombinlənir. Çantalarımda ən sevdiyim, favorim bu çantadır. Bunu mənə Səbuhi Daray'dan alıb, hədiyyə olaraq almışdı. Çox bəyənirəm, çox qəşəng çantadır. Qiymətini bilmirəm hədiyyə olduğu üçün. Bu formadadır. Bunu daha çox yayda inşallah taxmağı düşünürəm. Belə, çox şirindir bu da. Sonra keçək yenə Trendyoldan aldığım bir çantaya. Bu çanta da əzilib, amma demək olar ki, mən bunu universitet vaxtında da çox taxmışam. Belə gündəlikdə çox taxmışam. Çox qəşəng çantadır. 30 manata almışdım. Hər rəngi də var. Qırmızısı, ağı, kariçnivisi. Məncə çox qəşəngdir. İçində belə kosmetikası da var. Bu formada. Bu da qəşəng çantadır. Bunu da sevirəm. Sonra bu isə mənim toy, şad günlər çantamdır demək olar. Bunu mənə baldızım almışdı. Çox bəyənirəm. Hər şeylə də kombinlənir. Ona görə də bəyənərək taxıram. Sonra belə balaca bir çantam var. Bunu da çox sevirəm. Bunu mənə qaynatam almışdı. Çox qəşəngdir. Sonra Trendyoldan aldığım digər bir çanta. Mən bunları bu arada bu 2-3 dənə göstərdiklərimin hamısını universitet vaxtı almışam. Hələ də istifadə edirəm. Məsələn, bu çantanı universitet vaxtından almışam. Hələ də yəni istifadə edirəm. Orada rəngləri də var. Sonra gəlirəm, yenə baldızımın mənə hədiyyəsi olan belə bir çanta. Fərqli, qəşəng çantadır. Bunu da sevirəm, qiymətini bilmirəm. Sonra Trendyoldan aldığım videolarımda da sizə göstərmişdim. Belə çantalar mod olub, hansı ki belə əldə tutma. Məncə çox qəşəngdir, çox şirindir. Qiyməti 8 manat idi, səhv eləmirəmsə paylaşmışdım sizinlə. Bu çantanı onsuz da videonun içində göstərmişəm. Ona görə də bunu ümumiyyətlə kənara qoyuram. Sonra Antalyadan belə bir çanta almışdım. Çox bəyənirəm mən. Sport dərslərindən çox qəşəng gedir. Belə uzun kəməri də var. Yəni çox rahatdır. Trendyolda Ekin Koç firmasının da bu. Sonra yenə Trendyoldan aldığım bir çanta. Sport dərslərlə, taytlarla çox qəşəng gedir. Sadə qara düz çantadır. 5 manat, 6 manat olmalı idi qiyməti. Bu isə mənim universitet vaxtımdan taxdığım bir bel çantası deyə bilərəm. Daha çox belə harasa gedəcəmsə qalmağa onu da götürürəm. Bunu da
bir ziyafət üçün almışdım. Taxmamışam, qalıb. Gündəlik həyatda sport geyinirəm deyə bunları hələ ki istifadə edə bilmirəm. Sonra yenə belə bir, əvvəllər belə bel çantaları moddaydı. Ona görə belə bir çantam var. Antalyadan almışdım. Və son olaraq da bu çantanı göstərim. Bu çanta isə mənə hədiyyədə ad günümdə almışdı xalam qızı. Çox qəşəngdir. Yayda inşallah kombinlərimdə görəcəksiniz. Bu qədər. Çanta kolleksiyamu merak edənlər üçün də buydu. Dağıtdım, indi yığışdıracağım. Ümid edirəm ki, bəyəndiniz. Mən belə, amma bir neçə dənə də Trendyolda görüb, gözümə kəsdirdiyim çantalar var. İnşallah onları da sifariş verməyi düşünürəm. Sağ olun. Videonu buraya qədər izlədiyiniz üçün çox sağ olun. Öpürəm. Bye.